Salam əziz izleyicilər, müqəddəs Ramazan ayında hər birinizi xoş gördük. Bu gün sizinlə çox ləzzətli juliyen resepti paylaşacağam. Ərzaqların miqdarlarını hər zamanki kimi videonun açıqlamalar qismində qeyd edəcəm. Gəlin işimizə başlayaq. Biz ilk öncə xırda-xırda doğradığımız soğanı kərə yağı ilə qovururuq. Mən juliyendə yağı az istifadə edirəm ki, qaymaq və holand pendirini də əlavə etdikdə yemək çox yağlı alınmasın. Daha sonra isə biz Qabığını soyub, doğrayıb yuduğumuz göbələklərimizi əlavə edirik və göbələklər suyunu saldıqdan sonra yağa düşənə qədər yaxşıca qovururuq. Bu şəkildə göbələkləri qovurduqdan sonra əhirdə xırda, xırda doğradığımız toyuğun döşətini əlavə edirik və toyuğun döşətinin rəngi tamamilə dəyişənə qədər soğançalı göbələyimizlə yaxşıca qovururuq. Bu şəkildə toyuğun döşətinin rəngi dəyişənə qədər qovurduqdan sonra zövqə uyğun olaraq duz əlavə edirəm və bir stəkan su əlavə edirəm. Mənim evimdə körpə uşaq olduğuna görə su ilə bişirirəm. Siz qovuraraq da bişirə bilərsiniz. Ətlərin suyu çəkilib tamamilə yağa düşənə qədər yeməyimizi yaxşıca bişiririk. Gördüyünüz kimi artıq bizim yeməyimizin suyu tamamilə çəkildi və yağa düşdü. Bu şəkildə 2-3 dəqiqə qovurduqdan sonra bir qutu qaymağımızı əlavə edirik və 8-10 dəqiqə yeməyimiz qaymağı tamamilə canına çəkənə qədər yaxşıca bişiririk yeməyimizi. Servisə yeməyimiz hazır olduqda üzərinə Holland pendirini rəndələyib servisə veririk və artıq budur bizim yeməyimiz artıq servisə hazırdır. Hər kəsə nur olsun. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Gələn reseptlərdə görüşənə qədər.